yazıb ki, aeroport Mənsurdan da yazıb. Danışarım, mən ondan danışarım. Kimdir aeroport Mənsur? Mənsur deyil, Mənsurdur ona deyil. Mənsur? Mənsur. O deyəsən, nə bilim, o aeroport sayısında elektrik olub, nəsə olubdur, təsadüfən gəlib ora düşən adamdır. Kimdir? Siz təsəvvürləyin, aeroportun rəisidir. Siz təsəvvürləyin, bu adam elə əzazil, elə pulcir, elə bir vəziyyətdə olan adamdır ki, Naxçıvanda bir adam tapılmaz ki, ondan razı olsun. Bu adam görür nə qədər az görürsə, plasın yanında yonca var, xüsusi toxum. Bəli. İki dəfə piçirsən də yonca. Bu yerə toxum əkir ki ora. Aeroportun samolyot ilə yedi. 4 dəfə piçir satır onu. Pres edir, satır. Aeroportun yerində. Aeroportun o şeyində də ərazisində. Bu sən siz gedibsiniz Naxçıvana. Naxçıvanda siqaret biraz ucuzdur. Marlboro siqareti ilə digərləri. Məsələn, 2 blok götürüb Azərbaycandır da, Azərbaycanın aksizi gəlib, qaçaqsa tutun. İstəyirsiniz ki, tuturlar səndən alınır. Qanunları işləməsə də amma Azərbaycandır. Azərbaycan səni tuturlar orada, o siqareti alır. Məşhurun özünün orada mağazası var. Mən bunu yazmışam da. Məşhur o aparır, verir, o mağazasına satdırır. Sənə də nə pul verir, nə də çək verirlər. Sonra Adil bəy, siz gəlirsiniz də, Naxçıvandan gəlirsiniz. Gedibsiniz bir işlə bağlı. Deməli, bagajınız yoxdur. Yəni, yük üçün hər adama 20 kilogram apara bilər də. Sizin biletinizin, sizin adınıza yük fırırlar. Pulunu ama götürürler özlerine. Təsəvvür edirsiniz, bu neçə, indi 200 nəfər uçanda bu gün nə qədər edir, neçə ton edir. Bəlkə mənim adıma vurulan bagajda içində narkotik gəldi. Bu nə deməkdir ki? Mən bir dəfə bunun mübahisəsini eləmişim burada. Bak, bu Mənsur belə adamdır. O gün bir oğlan, cavan oğlan şikayet eləmiş ki, məni polisə çağırıblar, başqa işlə bağlı. Həmin gündə işdən çıxadıb bunu. Hə, bir nəfər yazıb, Naxçıvan aeroportunu yonca satan rəisi Mənsur Gülməmmədli.